İndi isə Gülüstan poemasından bir səhnəni sizlərə təqdim edir. Yaylığıyla asta silip eynəyini gözünə taxdı. Əyilib yavaşca masanın üstə bir möhrə baxdı, bir qola baxdı. Kağıza həvəslə o da qol atdı. Dodağı altından gülümsəyərək bir qələm əsirlik hicran yarattı. Bir halkı yarıya böldü kılınç tək. Öz sivri ucuyla bu lələk qələm dəldi sinəsini Azərbaycanın. Başını kaldırdı. Başını kaldırdı ancaq dəm-bədəm. Kəstilər sinəsini Azərbaycanın. O güldü. O güldü kağıza qol çəkən zaman. Qıydı ürəklərin hicran səsinə. O güldü haqq üçün daim çarpışan bir halkın tarixi faciəsinə. Əyləşib kənarda topsaq qalağa. Hərdən mütərcimə suallar verir. Çevrilir gah sola, baxır gah sağa. Başını geylədir, təsbih çevirir. Qoyulan şərtlərə razıyıq deyə tərəflər qol çəkdi müqabiləyə. Tərəflər kim idi? Hər ikisi yad. Yadlar mı edəcək bu halka imdad? Yadlar mı edəcək bu halka imdad? Cenablar, bir anlık düşündünüz mü verdiğiniz hükmün ağırlığını? Bu hükmün dəhşəti 50 mi, 100 mi? Biz necə götürək bu gözdağını? Başı kəsiləndə bu məğrur elin qəlbin ağrısını hiss ettiniz mi? Qoca Füzulinin, İgid Babəkin etiraz səsini eşittiniz mi? Cenablar, bir damcı mürəkkəblə siz düşünün nələrə qol çəkmisiniz. Nə qədər böyük şanın. Möhür də bastılar varağa təkrar. Yox varağın deyil Azərbaycanın. Köksünə dağ boyuna dağ bastı onlar. Ey kağız parçası. Ey kağız parçası, əvvəl heç ikən yazılıb, qollanıb yoxdan var oldun. Böyük bir millətin başını kəsən, qolunu bağlayan hökümdar oldun. Ey vətən oğlu, düşün, bil ki sənindir bu vətən. Dünənin həm bugünün, həm sabahındır bu vətən.
Sənin öz millətin, öz dövlətin, öz cəddin var. Vətən uğrunda ölənlər ölümündən doğular. Biz vətən məcnunu, el aşıqı sülh əskəriyik. Biz vətən naminə ölsək, ölülərdən diriyik. Mənim öz ulduzumu bağrına basmış inanım. Dedi öndər, yönü bayraqdakı üç rəngdən alım. Sən bu gül bayrağın altında məramınca yaşa. Qoyma düşmən nəfəsindən ona çirkab bulaşa. Sənin öz bayrağının kölgəsi cənnətdir sənə. Günəş hər gün doğar ancaq içimizdən vətənə. Bizim iqbalımızı yazdı qılıncın kəsəri. Bizi biz etdi dədəm Qorqud Oğuz namələri. Ey Azərbaycanımız, Türkün Oğuzlar vətəni, ər oğullar, ər igidlər, kişi qızlar vətəni.